Sabahdan Azərbaycanda prezident seçkiləri ilə bağlı seçki qabağı təşviqat start götürəcək. Seçki məcəlləsinə əsasən qeydə alınan namizədlər, onların səlahiyyətli nümayəndələri və vəkil edilmiş şəxslər aprelin 10-u səhər saat 8-ədək təşviqatını davam etdirəcək. Ümumiyyətlə, seçki prosesi ilə bağlı görülən işlər və yaranan suallara Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov eksklüziv olaraq həftə sonu vasitəsilə aydınlıq gətirib, izləyək. Tarixi təcrübə göstərir ki, hər bir dövlətin mütərəqqi inkişafı müxtəlif amillərlə yanaşı həm də demokratik seçkilərdən asılıdır. Fərəli haldır ki, müstəqillik dövründə dünyanın demokratik dəyərlərini tam mənimsəyən ölkəmizdə seçkilərin azad, ədalətli və şəffaf keçirilməsi ənənəsi formalaşıb. O cümlədən beynəlxalq təcrübəyə söykənən mütərəqqi hüquqi seçki qanunvericiliyi bazası yaradılıb. 1000 məntəqədə web kameraların quraşdırılması, 36 ölkədən beynəlxalq, 3000-dən artıq isə yerli müşahidəçinin qeydə alınması buna yəni sübutdur. Artıq biz 10 ilə yaxındır web kameralar praktikasından istifadə edirik. Web kameralar bilirsiniz ki, müasir texnologiyanın ən son demək nailiyyətidir ki, ondan biz istifadə edə bilərik ki, məntəqələrdə baş verən proseslər ardıcıl izlənə bilsin və biz bu məqsədlə 1000 məntəqədə, yəni 5000-dən artıq ki məntəqə var, onun təxminən 18-20%-ə yaxınında demək web kameralar quraşdırırıq. Quraşdırıb artıq başa çatmışıq. Biz bu günlərdə onların siyasətini rəsmi dərc edəcək. Bunun üçün heç nə Azərbaycana gəlmək lazım deyil, nə Mərkəzi Seçki Komissiyasının akreditasiyasından keçmək lazım deyil. Dünyanın istənilən nöqtəsində oturub səhərdən axşama qədər bütün prosesləri izləmək mümkündür. Artıq sabahdan prezident seçkiləri ilə bağlı seçki qabağı təşviqat start götürür. Seçki məcəlləsinə əsasən qeydə alınan namizədlər, onların səlahiyyətli nümayəndələri və vəkil edilmiş şəxslər aprelin 10-u səhər saat 8-ədək təşviqatını davam etdirəcək. İctimai televiziya kanalı onlara öz platformalarını çatdırmaq üçün bildirmək üçün onlara ödənişsiz efir vaxtı verəcəkdir. Onun artıq biz indi planını hazırlayırıq, o püskürtəcəyik, bilirsiniz ki, bütün namizədlərə bərabər hüquq, bərabər şərait yaradılmalıdır. Və bir də ödənişli demək imkanlar tam sərbəstdir. Kifayət qədər Azərbaycanda da fəaliyyət göstərən həm televiziya kanalları, həm də o sosial şəbəkələrdə mövcud olan bu kanallar bizə müraciət ediblər. Bütün namizədlər bütün bölgələrdə eyni şəraitdə öz tərəfdarlarınla, öz seçicilərinlə görüşmə imkanına malik olacaqlar. Birinə yaxşı şərait yaradılıb, digərinə ondan pis və yaxud da arzu olunmaz şəraitin yaratmağı var, yaradılması barədə söhbət ola bilməz. Bu kampaniya namizədin tək seçicisi ilə görüşü deyil, həm də görülən və görüləcək işlərin hesabatını təqdim etmək deməkdir. Təcrübəyə əsaslansaq, ölkəmizdə seçkilərin təşviqat mərhələsi daima fəal şəkildə keçirilib. Vətəndaş namizədini tanımaq üçün görüş yerinə gəlir və qane olursa seçkiyə gedərək onun xeyrinə səs verir. Keçiləcək seçkiləri kölgə altına sala biləcək fikirlərin səsləndirilməsi də bütün seçkilərdə olduğu kimi bu dəfə də baş verdi. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov isə bu fikirləri adi qarşılayır. Hansı ölkə olur olsun, orada demək ki, bu əsas seçkilər keçiriləndə bu ölkədə biraz hərarət yüksəlir, qalxır, bu təbiidir. Tərsinə olsaydı təəccüb doğurmalıydıq. Kifayət qədər insanla bir-birinə mübarizə aparır. Onların tərəfdarları var, çox az fərqi yoxdur. Və Azərbaycan da elə bir ölkədir ki, orada hətta bir nəfər tərəfdarın belə səsini boğmaq imkanı yoxdur. Yəni, mütləq mənədə mən bunu deyirəm, çünki sosial şəbəkələr açıqdır, kütləvi informasiya vasitələri açıqdır. İstənilən insan namizədlər barəsində mi deyim, seçkilərin hazırlanmasıyla bağlı mı, hansısa məsələlərə mi deyim, seçkilərin keçirilməsində qabaqda olacaq, səs vermə olacaqdır, ondan mı bağlı deyim, müşahidəçilərin fəaliyyətindən bağlı deyim, istənilən fikri deməyə o azaddır. Ona görə bizi bu əsla heç narahat etmir. MSK sədri deyir ki, proses başlayanda xüsusilə də sosial şəbəkələrdə etik normalara riayət olunub. Riayət etməyənlərin çoxu isə namizəd olmayan şəxslərdir. 5-10% müəyyən insanlar ki, var ki, onlar cəmiyyətin qəbul etmədiyi səviyyədə fikirlər bildirirlər. Yəni, istənilən fikri bildirmək olar, amma onun fikir bildirmək mədəniyyəti və səviyyəsi var. O küçə söyüşləri səviyyəsində olan münasibətlər bildirən insanlar dünyanın hər yerində var. Əsasən onlar
heç soruşsanız konkret onların namizədi olmayan tərəflər olur. Mən inanmıram ki, hansısa namizəd arzu edər ki, onun tərəfdarlarının o səviyyədə münasibət bildirən olsun. Çünki mən artıq bununla bağlı bildirmişəm ki, bu namizədlər özlərinin seçicisini itirirlər onda. Prezident seçkilərində 5641 məntəqədə 5 milyon 300 mindən çox insanın səs verməsi gözlənilir. Əgər seçici səs vermə günü öz adını siyahıda görə bilməzsə, o zaman ərizə ilə məntəqəyə müraciət edərək adını qeydiyyata almalıdır. Paytaxtda aparılan abadlıq işləri ilə əlaqədar yaşadıqları evlərdən köçürülən vətəndaşların prezident seçkilərində səs verməsi üçün də lazımi şərait yaradılıb. Mərkəzi Seçki Komissiyasının sədri Məzari Pənahov bu qəbildən olan insanlara səs vermə hüququndan istifadə etmək üçün prosedur qaydalarını izah etdi. Əgər onların şəxsiyyət vəsiqəsi dəyişməyibsə və həmin ünvanlar olan şəxsiyyət vəsiqəsidirsə, tam hüquqla həmin demək vəsiqə ilə əvvəlki ünvanlarına xidmət edən məntəqələr qalır yerində. Ora müraciət edə bilərlər. Məskunlaşdığı ünvanda onlar artıq seçici siyahılarına daxil olublarsa, ki, belələrinin sayı çox mütləq əksəriyyətdir, onlar elə orada səs verirlər. Əgər o məntəqədə birdən hansısa səbəbdən onların adı daxil edilməyibsə və ünvanlarında da əvvəlki ünvandırsa, onlar həmi o məntəqədə səs verə bilərlər. Çünki faktiki yaşadığı ünvanda səs vermək hüququ var. MSK sədri bu ərəfədə kütləvi informasiya vasitələrinin fəaliyyətinin də danılmaz olduğunu diqqətə çatdırdı. Kütləvi informasiya vasitələri bəlkə də yeganə qüvvədir ki, bu olan hadisələri düz, ədalətli ictimaiyyətə çatdırmaqla öz xalqına xidmət eləyə bilər. Əksinə, tamamilə onu başlayaq şəkildə kiminsə məqsədində xidmət etmək səbəbindən ictimaiyyətə çatdırıb, ictimaiyyətdə şaşkınlıq da yarada bilər. O xoşa gələn hallarla yanaşı, o xoşa gəlməz halları da kütləvi informasiya vasitələrinin nümayəndələri çəkib çatdıranda biz ona çox ciddi münasibət bildiririk. Çünki biz kütləvi informasiya vasitələrinə həmişə deyirik ki, onlar elə bizim həmkarımız, biz elə bir yerdə işləyirik. Seçkilərdə əsas güc xalqdır. Məhz xalqın seçkilərə qatılması, istədiyi namizədlərə şəffaf qaydada səs verməsi bu prosesin yekun nöqtəsini qoyacaq. Aytən Əhmədova, Ramiz Şahbazov, Şamil İsmayılov, həftə sonu üçün.